사람 아니야. Allah'tan razı olsun. Her şey bana göre.
Thank you.
Como Deus não tem nada. Que lindo, dorme aí. Kardeşimdir. Değil mi? Yavaklar sağ olun. Ben sizinle paylaşmak istedim. Bilmezseniz sağ olun. Ama narazınız bilirseniz kendi dilimiz kartlar dağılıyor. Adam onun için de bilirler ki sizin hamınız merkezde aileye yararlı evlatınızdan onun için de ben sizi evladımdan seçmedim. Sizin hakkınız demek merkezde sağ olun. Sağ olun. Allah hamınızda can sağ olun. Amin. Amin. Hamınızın aranızda olun. Eğer ki hayatta bir sinir açsaydım, onunla məni bağışlayın. Bilin ki, mənim bu kadar sert olsam da kalbim yuxadır. Hamınıza karşı hamınıza karşı sizin sağlığınız olsun. Kardeş evladı öz evladı mən evladımdan ise davranırsam eğer buna yaxşı davranırsam sizlere ters davranırsam sizlere yeri geldi. Niye? Çünkü zamana çetinleştiği için ben müeyyen derece davranıram ki siz güzel Yeah.
I'm not afraid to die.
Büyük gündə, bax bu gözəl gündə, xoş gündə, bax bu gözəl balanın ad gününə yığınalıq gəl, hər birinizin qadanınızı alır. Kimlər ki, Allah Teala qurban olun, Allah Teala hər bir insanın öz qismətinin rüzgusunu özündən qabaq verirsin. Büyük gündə ki, mənim qardaşım oğlu, bax bu gözəl dostlarınla, bu ailədə öz qəlbini, ürəyini sizlərlə bölüşür. Bugün buraya gələn hər birimizin qadanı salın, hər birimizin ürəyimizin qadanı salın ki, günlər, hası ürəklə ki, gözəl gəlib, günkü gündə ki, qardaşı oluya ki, ad günü mübarək olub deyib gəlib, o gözəl dillərinizə heyran olun. Bir səslə, bir xoşan, mübarək olsun. Gözəllik budur ki, hər birimizin qadanı zarın, müqəyəmizə qılman olur ki, büyükü gündə gəlib görüşürsünüz. Hələ bu qoçlarla olun. Sizə də can sağlıq, uzun ömür, dostlarınızın, qardaşlarınızın yolunda bax belə, ad gündə yeyib içməyə, can sağlıq, bu da sizə qismət eləsin. Amin! Mübarək gün olmuş olsun, adınla yaşasın, adını doldurmuş olsun, baxsın yanınızda, öz gözə dostunu olan məhkəm olsun. Sağ qardaş olmuşam, sən sağ ol. Thank you.
Büyük gündə hər birinizin qadanız olur. Hər birinizə heyran olur. Bax, büyük gündə kinə Abbas Qulu mənim qardaşdır. Abbas Qulun ailəsinə gəlib. Bax, bu gözəl ailədə, bu gözəl barıya öz qəlblərimlə, ürəyimlə bölüşən mən çimək istəyirəm ki, mənim qardaş oğlumun dostlarının sağlığına. Ben bunu istəyirəm ki, qardaş oğlumun dostlarının sağlığına. Büyükü gündə bu stolda iştirak eləyən qardaş oğlumun dostlarına eşq olsun. Ki, o dostlar... Qardaş olaraq, bugünkü gündə qardaşlarımla, dostlarımla bax bu gözəl münasibəti bölüşürlər. Hər birimizin qadanız alır. İçinə bax bu gözəl olur. Bugünkü ad gününə, ad gününə gələn tüm dostlarını sağlarlar. Siz sağlığınız olsun. Sən onun dostu. Ben yok. Bu yayda, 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 bu yayda
Azerbaycan, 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 Az
Sen, ağzım, nefesim, sen,
yanlış. O yakalanmışlar. Sıla cevap. Thank you.
Thank you.